Salam, əziz, dəyərli kanal izləyiciləri, gözəl dostlar. Hər birinizi Backyard səhifəsində xoş gördük. Bu gün mən tərəfindən sizləri salamlayıram. Gününüz uğurlu, ruzlu olsun. Gözəl fevral ayında, qəşəng belə bir havada sizlər üçün klassik üslubda təmir edilmiş, qəşəng 200 kvadrat, 6 sotda yerləşən bağ evinin təqdimatına gəlmişik. Təqdimata keçməmişdən öncə kanalımıza bəyənərək abunə olmağı unutmayın, yeni-yeni bağ evlərindən xəbərdar olmaq istəyirsinizsə, istəyirsinizsə bildirişləri açın ki, hər dəfə yeni bağ evi olanda ilk baxanlardan da biri siz olasınız. Yə Allah, keçək çəkilişə. Əziz dostlarım, hal-hazırda həyətli evin qarşısında 6 sot torpaq sahəsidir. Bravo yoluna, Mərdəşən də bravo yolunun yaxınlığında yerləşir. <coughs> bağlar massividir. Burada qəşəng, bir-birinə gözəl bağlar var. Baxın, bağlı garajı, avtomatik şalüz qapı, avtomatik gecə-gündüz işıqları, filtrli hovuzu, burada manqanını və bax burada bütün işir düşü elədim. Qəşəng burada bir dənə stol üstü, hovuz burada. Qarşıdan gələn gözəl yay günlərini keçirmək olar burada biz indi keçək evin içərinə. Bir-bir bütün otaqlarla tanış olaq. Xoş gəlmisiniz. Girişdə gözəl, enli dəhlizdir. Burada bu bağ evimizdə digər bağ evlərində olduğu kimi bütün ev istipoldur. Mətbəx e, dəhliz etlaqdır, keramika granit. Bura bizim qonaq otağı jeniş keşəy stol sıqları düz sürü, pərdəsi. Burada yerləşir bizim mətbəximiz, hansı ki mebellərinə qədər qoyulub. Keşəy gözəl dizayn olunmuş. Bax, oh, xaldan içində yeri var orada. Burdan bir baş həyətinə burada çıxış var, hovuza, terrasa çıxışı var. Və keçək digər yataq otaqlarına tanış olaq. <coughs> Burada yerləşir bizim bir böyük yataq otağımız. Və bu yataq otağının içərisində də san üzəli bütün aksesuarlar da qoyulub. Və bir-bir inşallah Digər otaqlarla da tanış olaq. İstifon tənzimləciləri burada yerləşir. Burada yerləşir bir yataq otağı. Bizlişıq, lüstür, pərdəsi. Və burada da yerləşir üçüncü yataq otağı. qudafəbəyin ümmə sanüzüdür. Duş qabını, moydadır, hamsı yerində. Qəşəng, gözəl. Əziz dostlarım, bir də təkrarlıcılıq olmasın. Məlumatları həssin nəzər üzə çatdırım. Verə biz ev demə, bağ evimiz, dörd fəslivə ev də demək olardı. Yəni bu həm bağ evi, həm ev, dörd fəslidir yerləşir Mərdəkan qəsəbəsində Bravo yolunun yaxınlığında, bağlar massivində 6 sot 200 kvadrat filtrli hovuzu, manqal nisi, həyətinin yaşıllıığı, bağlı garajı, avtomatik qapısı. Bir sözünə üzü yaya gedəri əşyalarınızı yığırsın inşallah, gəlirsiz, yaşayırsınız. Bir də evdə gözəlliyə baxın. Qəşəng, gözəl dağlılar aləmindəki olan evlər oxşayır. Belə bu qədər. Səhifəmizdən gələn izləyicilərə xüsusi endirim ediləcək yeni layihədə Bakı Gardens layihəsi. İnşallah biri-birindən gözəl bağ evlərini çəkib sizə təqdim eləyəcəyik. Bu baxım haqqında bu günün bu qədər. Növbəti çəkilişlərdə görüşmək ümidi ilə sağ olun, sağlam olun əziz dostlar.